Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə fərqli modeldə yenə Novruz xonçası hazırlayacağım. Kanalımızda yetəri qədər Novruz xonçaları modelləri var. Öncəki videolarımızda da baxa bilərsiniz, ürəyinizcə olanı seçib siz də hazırlaya bilərsiniz. Korpus üçün əlimdə belə bir qutu var, ondan istifadə edəcəm və içərisinə, yəni orta hissəsi boş olmasın deyə ona uyğun ölçüdə kardon kəsib yapışdıracağım. Bir ədəd orta hissəyə yerləşdirsəz kifayət edir. Əgər əlinizdə qutu yoxdursa, özünüz də kardondan hazırlaya bilərsiniz. İlk öncə kənar hissələrə kilim yapışdırıram. Kilim parçadır, metre ilə satılır. Qalın və nazik formada olur. Hansından istəsəniz istifadə eləmək olar. Üst hissə ikinci mərtəbə üçünsə yenə qutudan istifadə eləyəcəm. Və yenə də qeyd edirəm ki, yoxdursa kardonu özünüz hazırlaya bilərsiniz. Əlimdə belə xalça dekorda kağız var. Adi Oxford vərəqə çıxartmışam. Və onu da deyim ki, qutunun, daha doğrusu kardon uzunluğunu elə seçin ki, şəkil altlıq hissədə qalmasın. Yəni, qutunun da hündürlüyünü nəzərə alın, şəklin də uzunluğun. Hər iki uzunluğu toplayın, belə deyək. Çünki yan tərəflər tam ölçüdür, yalnız aşağı hissədən hündürlüyü var. Baxın, bu formada. Yenə də qutuda orta hissədə boşluq olmaması üçün onun hündürlüyündə əlavə kardon kəsib yapışdıracağım. Daha möhkəm olması üçün əlavə skoçanda yapışdırdım və kənar hissələrə yaşıl kağız yapışdıracağım. Yaşıl çimən də olar, eyni ilə kilim də yapışdıra bilərsiniz, fərqi yoxdur. Zövqünüzə uyğun əlinizdə olan materialdan istifadə edə bilərsiniz. Daha sonra üzərinə kilim parça yapışdıracağım.
Daha sonra belə hazır miniatürüm var. Onu yapışdıracağım səbətimizə. Videomuza baxıb siz də bu miniatürü hazırlaya bilərsiniz. Bəzi detalları gildən hazırlamışam. Bəzilərini başqa materialda. Yumurtaları yerləşdirmək üçün sadə formada karton kəsirik və kənarlarına nazik karton yapışdırıb üzərini bəzəmişəm. Yəni hazırlanması çox sadədir əslində. İstəsəniz boru kardonun üzərinə yerləşdirə bilərsiniz. Mən atlıq kimi kötüydən istifadə elədim. Əlimdə bəzənmiş bayram yumurtaları var. Süni yumurtadır. Onları da yerləşdirəcəm. Hazırlanmasını daha öncəki videolarımızda ətraflı izah eləmişəm. Daha sonra isə yan dekor üçün qarğıdalı saçağından istifadə edəcəm. Əgər əlinizdə yoxdursa, adi sarmaşıq güldən və yaxud da hal-hazırda şaftalı çiçəkli budaqları var, süni şaftalı budaqları, onlardan istifadə edə bilərsiniz. Novruz xonçamız tam hazırdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.